Herkese salam. Gəlin Vüsət Əzzov Buraxılış Sınaqlar Topluca kitabından 3.1, yəni 3-cü bölmənin 1-ci mövzu sınağının izahına baxaq. Eləsə vaxt itirmədən başlayaq 1-ci sualdan. Deyir, ABCD rombunda CBD 35 dərəcə olarsa, BAC-ni tapın. Bizdən bu bucağı soruşur. Bura 35-dirsə, bilir ki, rombun diaqonalı həm də tən böləndir. Bura 35-dirsə, burada 35 olacaq. Bu ümumi oldu 70 dərəcə. Bilirik ki, rombda bitişik bucaqlar, yəni bitişik təpələrdəki bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yəni alfa üstü gəlsin 70 bərabərdir 180, alfa da bərabərdir 180 çıxılsın 70-ə. Yəni alfa bərabərdir 110. O da oldu B variantı. Sonra keçəm ikinci suala. İkinci sualda deyir ki, O1 və O2 mərkəzli çevrələr C nöqtəsində toxunurlar. O1 C9, O1 C. Bura 9'dur. C, O2, 4. Bura 4'dür. A, B'ni tapın. Bunu tapmaq üçün A ilə O1'i burada birləşdirərəm. Birləşdirdiyi hər ikisi, yəni O1 ilə C-O1 radius olduğuna görə bir-birinə bərabərdir. Burada 9'sa burada 9'dur. E ilə B, O2-də. Bura 4'dürsə burada 4'dür. Sonra buradan bir dənə belə xətt çəkəcəm. Bura 4'dürsə burada 4'dür. Bura 13'dürsə burada 13'dür. Burada 13'dür. Bura 4'dür. Bir tərəfdə 9'dur. Bura qaldı 5. Bura 90 dərəcədir. Və salam AB-ni tapaq da. AB-nin kvadratı bərabərdir 13'ün kvadratı çıxılsın 5'in kvadratı. AB-nin kvadratı bərabərdir 169 çıxılsın 25. O da bərabər 144'də. AB də bərabərdir 144'ün nəçə çıxacaq 12. Cavab olur B variantı. Sonra gəlirəm 3-cü suala. Deyir, diaqonalı 15, bir tərəfi isə 9 olan düzbucaqlının perimetrini tapın. Bir dənə düzbucaq çəkək. Aha. Deyir ki, diaqonalı 15'dir. 15'dir. Bir tərəfi 9'dur. Burada bilirki düzbucaqlının təpə bucaqları 90 dərəcədir. Bura 90 olduğuna görə bura x tapaq. X deyib bir də böyük tərəfi tapaq. Deməli x kvadratı bərabərdir 15'in kvadratı çıxılsın 9'un kvadratı Pifaqorla. Yəni o da bərabərdir 225 çıxılsın 81, o da bərabərdir 144'də. X də bərabərdir 144'dən köz çıxır 12. X oldu 12. Bura 12'dirsə, perimetrin tabanında P bərabərdir 2 vurulsun 9 dörgənsə 12. O da bərabərdir 2 vurulsun 21. O da bərabərdir 42. Cavab oldu 42, yəni Y variantı. Sonra gəlirəm 4-cü suala. Deyir ki, bərabəryanlı trapesiyanın, oturacaqları 9 və 25 olan bərabəryanlı trapesiyanın daxilinə çəkilmiş çevirən radiusunu tapın. Bir dənə trapesiya çəkək. Oturacaqları 9, 25 bərabəryanlıdır. Daxilinə çevrə çəkilibsə, qarşı tərəflərin bir-birinə bərabərdir. Yəni ki, bura x yazsaq, bunların cəmi 2x bərabərdir 9'un 25 cəmdə eləyir 34. X də bərabərdir 17. Yəni, yan tərəflər oldu 17. Sonra, trapesiyanın daxilinə çəkilmiş çevrən radiusunu tapın. Çevrən radiusunu tapmaq üçün hündürlüyü tapmalıyım. Hündürlüyü də çəksək, hər iki tərəfdən. Bura 9'sa burada 9 olacaq. 25'dir. Bura 9'sa bura 16 qalır. Yarı bərabəryanlı deyil, yarı bölünür. Burada 8 qalır, burada 8 qalır. 17, 8 və salam. H-ı buradan tapacağım. H-ı tapanda buradan yazaq elə. H kvadratı bərabərdir 17'nin kvadratı çıxılsın 8'in kvadratı. Yəni H kvadratı bərabərdir 289 çıxılsın 64, 225. H da bərabərdir 225'in çıxır 15. H oldu 15. Radius da R də bərabərdir H bölünsün 2. Yəni 15 bölünsün 2, o da bərabərdir 7,5. Cavab olur B variantı. Desəz ki, niyə H bölünsün 2'dir? Bunu izah edeyim. Çünki bura bir dənə çevrə çəksək, deyək ki, çevrəni çəkmişik bura. Çəkmişik. Bəs həqiqəsini bunun diametrini çəkirəm. Diametr görürəm ki, bu hündürlüklərlə eynidir də.
Ona görə də radiusu ilə hündürlüyün yarısına bərabərdir. Cavab olan ona görə B variantı 7,5. Sonra gəlin 5-ci suala. Deyir, həndəs hissəsinin 3-cü həddi 2 olarsa, yəni ki, B3 bərabərdir 2 olarsa, ilk 5 həddin hasilini tapın. B3 bərabərdir 2-yə. İlk 5 həddin hasilini tapın. Yəni B1 vurulsun, B2 vurulsun, B3 vurulsun, B4 vurulsun, B5. O da bərabərdir. Mən bunların hamısının açılışını yazacağım. Necə? B1 olduğu kimi B1 vurulsun. B2'nin yerinə B1 kü. B3'ün yerinə B1 kü kvadratı. B4'ün yerinə B1 kü kubu. B5'in də yerinə B1 kü üstü 4. Nə alınır cavabda? Neçə dənə B1 var? 1, 2, 1, 2, 3, 4, 5 dənə. B1 üstü 5, kü üstü 1, 2 burada 3, 3 burada 6, 4 de burada 10. Kü üstü 10. Bunda biz belə yazırıq da B1 kü üstü 2'nin nəyi? Üstü 5. Çünki üstü 5. Çünki B1 üstü 5 olur. Kü üstü 2'ni 5'e vuranda 10 olur da. B1 kü üstü 2 nə deməkdir? B üstü demək deyil. B üstü 5 deməkdir. Elə bu. B üstü bizə 2 verməyib. 2 üstü 5 yəni. Cavab oldu 32. Yəni Y variantı. Sonra gəlirəm 6-cı suala. Deyir, bərabərsizliyin natural həllərinin cəmini tapın. Deməli, ilk öncə bunu diskriminantdan köklərini tapmalıyıq. Yəni D bərabərdir 36 çıxılsın 20. O da bərabərdir 16. Düstur B kvadratı çıxılsın 4A C-dir. Diskriminant oldu 16. X1 də bərabərdir 6 üstə gəlsin 4 bölünsün 2. 5. X2 də bərabərdir 6 çıxılsın 4 bölünsün 2. 2. Bunda düsturu X1 2. Düsturu mənfi B plus minus kök altda D bölünsün 2A'dır. Deməli, tapdıq köklərin. Belə yazırıq da X çıxılsın 5, X çıxılsın 2. Mənfi olanda üstəgə yazırıq. Üstəgə olanda mənfi yazırıq. Yəni müsbət olanda mənfi yazırıq. Kiçik bərabər 0. Bunda necə yazırıq? Bunu araqlara bölməliyik. 2 ilə 5'i burada qeyd edirəm. Burada kiçik bərabər olduğuna görə bunun içi dolu olur. Bərabər olmasaydı içi boş olacaqdı. 2 ilə 5'i qeyd elədik. Deməli, belə araqlara bölürəm. X burada görürəm müsbətdir, burada görürəm müsbətdir. Onda sağ tərəfdən başlayıram. Müsbət, mənfi, müsbət. Burada kiçik bərabər soruşduğuna görə mən mənfini götürəcəm. Böyük bərabər desəydim, müsbət götürəcəkdim. Kiçik soruşuna görə 2, 5. Yəni bu aralığı götürəcəm. Mənfini. Nədir? Natural həllərin cəmini tapın. 2 üstə gəlsin, 3 üstə gəlsin, 4 üstə gəlsin, 5. Bu da eləyir 5, 9, 14. Cavab oldu 14. Yəni C variantı. Baxaq. 2, 3, 4, 5. Belədir. 2-in üstə 3 gələndə 5 eləyir. 5-in üstə 4 gələndə 9 eləyir. 9 üstə 5 gələndə 14 eləyir də. Mən bir yerdə səhv eləmişəm. Altdan 4-ün çıxanda 2, 2-ni 2-yə böləndə 1 eləyir. Burada da ona görə 1 olacaq. Aha. Bax, bir dənə səhvə görə misalın cavabı səhv gedirdi. 2'nin yerinə 1. Burada olacaq 1-dən 5'ə. 1 üstə gəl, 2 üstə gəl, 3 üstə gəl, 4 üstə gəl, 5. O da bərabərdir 3, 6, 10, 15. Yəni D variantı. Aha. Sonra gəlin 7-ci soru. Deyir, orta xəttisi oturacaqları A və B olan trapeziyada A plus B plus C bərabərdir 45 olarsa C-ni tapın. Biz bilirdik ki, trapeziyada oturacaqların cəminin yarısı bizə orta xətti verir. Yəni ki, A üstə gəlsin B bölünsün 2 bərabərdir C-yə. A üstə gəlsin B bərabərdir 2C. Bunun yerinə 2C yazacağım. Toplayanda nə eləyəcək? 3C bərabər 45'ə, C bərabərdir 15. Bizdən də elə onu soruşur. Cavab oldu B variantı. Sonra gəlirəm 8-ci suala. Burada kiçik verir. P-nin qiyməti nədir? 3/14. 3/14-dən 4-ün çıxanda mənfi eləyir.
Sürət mənfidir. Mənfi nəyə böləndə mənfi eləyir? Müsbətə. Demək, x çıxılsın 5 böyükdür 0. X də böyükdür 5-dən. Yəni B variantı. Sonra gəlirəm 9-cu suala. 9-da deyir ki, A eyni ədəd silsiləsində A9 çıxılsın A5 36 olarsa silsilə fərqini tapın. A9-un yerinə mən nə yaza bilirəm? A1 üstə gəlsin 8-dir, çıxılsın. A5-in də yerinə A1 üstə gəlinsin 4-dir, bərabərdir 36. A1 üstə gəlsin 8-dir, çıxılsın A1. Bu işarə əksənləşidir, çünki burada mənfidir. Çıxılsın 4-dir, bərabərdir 36. A1-də ixtisar getdi. 8-dən 4-ün çıxanda 4 eləyir. 4D bərabər 36, D də bərabərdir 9. Cavab oldu D variantı. Sonra gəlirəm 10-cu suala. Deyir, ardıcıllığını ən kiçik həddini tapın. Ən kiçik həddini bizdən soruşur. Deməli. Biz bilirik ki, ardıcıllıqda müsbət olmalıdır. Yəni ki, mənfi ola bilməz. Ona görə də bura məsəl üçün mən 5 qoysam, bu nə olur? Mənfi olur. Mənfi ola bilməz deyə mən bura 6 qoyuram. Yəni ki, elə 5 qoysaq, bu nə eləyir? Mənfi 0,8. Yaxşı, deyək ki, mənfi də 10 kvadrat var, müsbət olacaq heç. Olur nə? 0,164, 18,164. Amma 6 qoysam, bura 0,2 qalacaq. Onun kvadratı eləyəcək 0,4. 18-in də üstünə 0,4 göndə eləyir 18,4. Deməli, elə belə baxanda n-in yerinə 6 qoyanda alınır. 6-dan 5,8-in çıxanda nə qalır? 0,2. 18 üzrən 0,2 kvadratı. O da bərabərdir 18,4. Belə olanda həmişə, məsəl üçün, 3,8-dir. Ya 3,2-dir. Bir 3'ü götürün, bir 4'ü götürün. Görün hansında çox azalınır və ya çox alınır, şərtdən asılıdır. O da olur da variantı. Sonra keçirəm 11-ci suala. Deyir, bərabərsizliyin neçə tam həlli var. Deməli, belə bərabərsizlikləri necə həll edirik? Bir dəfə olduğu kimi 1 kiçikdir x çıx 1 kiçikdir 8. 1 bu tərəfə keçəcək müsbət kimi. Çünki burada mənfidir. Olacaq 6 kiçikdir x kiçikdir 9. X bərabərdir 7, 8. Bir dəfə də bu mənfi olacaq. Yəni 5 kiçikdir 1 çıxılsın x. Kiçikdir 8. 1 bu tərəfə mənfi olacaq. 4 kiçikdir mənfi x kiçikdir 7. Hər tərəf mənfiyə vursam, mənfi 4 böyükdür x, böyükdür mənfi 7. X də burada nəyə bərabərdir? Mənfi 5, bir də mənfi 6. Neçə dənə həlli var? 4 dənə. Cavab oldu B variantı. Sonra gəlirəm 12-ci suala. Deyir, ABCD paralelogramdır. A 2x-dir, B 7x-ni tapın. Paralelogramda da romdadır. Bunların cəmi 180 dərəcəyə bərabərdir. 2x gəlsin 7x bərabərdir 180. 9x bərabərdir 180. X də bərabər 20. X 20-dir. Bura 20-dirsə bura olur 140. Bunların da cəmi 180-dır. Bura alfa yazıram. Alfa üstə gəlsin 140 bərabərdir 180. Alfa da bərabərdir 40. Cavab oldu B variantı. Sonra gəlirəm 13-cü suala. Deyir, 2 qat bərabərsizliyin tam həllərinin cəmini tapın. 4'ü bu tərəfə atacağım. 4 kiçikdir 2x. Bir də bu tərəfə 14. O da kiçikdir 14. Hər tərəfi 2'yə bölsəm 2 kiçikdir x kiçikdir 7. Tam həllərin cəmi x bərabərdir 3, 4, 5, 6. 3 üstə gəl, 4 üstə gəl, 5 üstə gəl, 6. O da eləyir 18. Cavab oldu D variantı. Keçirəm 14-cü suala. Deyir, tənkər sisteminin x üzrəsi y kvadratı ifadəsinin qiymətini tapın. Bunlar tərəf-tərəfə toplasam, bunlar gedir. Toplayanda nə edir? 7x bərabər 21, x bərabərdir 3. X üstü gətirib yerinə qoysam ikinci tənlikdə. 6 üstə gəlsin y bərabər 8, y bərabər 2. X üstə y kvadratı. 3 üstə gəlsin 2'nin kvadratı. 3 üstə gəl 4, o da bərabərdir 7. Bu bərabərdir. Cavab oldu 7. Sonra gəlirəm 15-ci suala. 15-də ki, bərabərsizlik sistemin neçə tam həlli var. Deməli, birincidə bunu həll eləyək.
X-i keçirəm bu tərəfə. Eləyir nə? Mənfi 7x kiçik bərabərdir. Bir də keçir bu tərəfə. Mənfi 14-dən hər tərəfi mənfi 7-yə bölsəm, olacaq x böyük bərabər 2-dən. İndi burada isə x-i bu tərəfə keçirəcəm. Olacaq nə? 4x kiçikdir. 9 da bu tərəfə 16. X də kiçikdir 4. İndi bir dənə 4-ü qeyd edirəm. Bir də 2-ni. 2-dən böyük. X 2-dən böyükdür burada. Burada x 4-dən kiçik. Burada hər iki ortaq nə alındı? Qoşal ələt deyirlər buna. 2, 4 aralığı. 2 qapalıdır, 4 açıqdır. Neçə tam 50 var? 2, 3. 2 dənə. Cavab oldu 2. Sonra keçirəm 16-cı suala. Deyir, düz bucaqlı 3 bucağın katetlərinin cəmi 14 cm. Xaricdən çəkimi çevirən radiusu 5-dir. Xaricdən çəkimi çevirən radiusunun düsturu S bölünsün 2-dir. S də burada buradır. Hipotenuzdur. Bu 5-dirsə S bərabərdir 10. Bu üstdən daxilə çəkimi çevirən radiusunu tapın. Bura A yazıram, bura B yazıram katetlərə. A kvadratı üstə gəlsin B kvadratı bərabərdir 100-ə. Çünki bunun kvadratı. Cəmi də 14-dür. A üstə gəlsin B bərabərdir 14-ə. Bunu mən necə yazacağam? A üstə gəlsin B-nin kvadratı çıxılsın 2AB. Əlavə düstur var oradadır. Müxtəsər vurma düstura əzbərlənməlidir mütləq. Bərabərdir 100-ə. A üstə gəlsin B-nin yerinə 14 qoyacağam. 14-ün kvadratı 196 çıxılsın 2AB bərabərdir 100-ə. 2AB bərabərdir. Bu tərəfə keçsəm, bunu da bu tərəfə keçirsəm. 96, AB də bərabərdir 48. AB də oldu 48. A üstə gəlsin B də oldu 14. İndi burada A-nı B-ni əvəz eləsəm, A bərabərdir 14 çıxılsın B. Gətirib burada yerinə qoysam, A-nın yerinə 14 çıxılsın B qoysam. Vurulsun B bərabərdir 48-ə. B-ni vursam 14B çıxılsın B kvadratı bərabər 48. Hər tərəfi mənfi. Bunu bu tərəfə keçirsəm 14 çıxılsın B çıxılsın B kvadratı çıxılsın 48 bərabər 0. Hər tərəfi mənfiyə vuracam. B kvadratı çıxılsın 14B üstə gəlir 48 bərabər 0. Bunu da diskriminantla kökünü tapacağım. 196 çıxılsın 4-ü 48-ə vuranda 48 32 2 3 yadda 16 392. Da qaldı 4. B1 də bərabərdir 14 üstə gəlsin 2 bölünsün 2 8. B2 də bərabərdir 14 çıxılsın 2 bölünsün 2 6. Birini 6 tapdım, birini 8 tapdım. 6 qoyanda B-nin yerinə A olur 8. B-nin yerinə 8 qoyanda A olur 6. A-nı məsəl üçün 6 götürün, B-nin 8. Nə deyir? Daxilə çəkimi çevirən radiusunda düsturu R bərabərdir. A üstə gəlsin, B çıxılsın S bölünsün 2. Heç buna ehtiyac yox imiş. Heç ehtiyac yox imiş. Mən bilmədim axırda nə soş. Baxın. Mən bilirsiniz nə arazım. Heç bu boyda həngamiyə nə yazıq ki ehtiyac yox imiş. Mən bu qədər hesapladım. Eybi yox. Ehtiyac yox imiş buna. Niyə yox imiş deyirəm. Çünki bizdə nə soruşur? Daxilə çəkimi çevirən. Daxilə çəkimi çevirən radiusu belə deyir. A üstə gəl B çıxılsın S bölünsün 2. A üstə gəlsin B-ni burada 14 verib də. 14. S-ni də 10 tapışıq. Çıxın böl 2. 4 2-yə bölünsün 2. Cavab oldu 2. Heç yəni o qədər həngamiyə ehtiyac yoxdur. Sonra keçirəm 17-ci suala. Deyir, BMC qövsü çevrənin 18-də 5 hissəsini təşkil edir. BAC-nin dərəcəsini tapın. BMC qövsü çevrənin 18-də 5 hissəsini təşkil edir. Yəni, çevrə bütöv neçə dərəcədir? 360. 360 vurulsun 18'de 5 hissəsini tapanda vururduq. Bərabərdir. Burada 20, 100. Demək bura 100'üymüş. BAC-ni soruşur. Bu daxilə çəkilibsə bunun yarısına bərabər düsturdur. Cavab oldu 50. Sonra gələm 18-ci suala. Deyir ki, ədəd silsilədə A7 4. Bu silsilənin ilk 13 ədədini cəmin tapın. A7 4-dürsə, ilk 13 ədədi deyirsə S13 bərabər düstur nə olacaq? 2A1 üstə gəlsin, N çıxılsın. 1
N çıxılsın 1D bölünsün 2 vurulsun N. Deməli olacaq S13 bu SN elə bil ki. SN. S13 də bərabərdir. 2A1 üstə gəlsin. 13-dən 1 çıxanda 12D bölünsün 2 vurulsun N. A7-ni də açanda A1 üstə gəlsin 6D bərabərdir 4'dür. 4'dür. Bunu da buna böləndə nə edir? Eləyir A1 üstə gəlsin 6D vurulsun N də 13'də vurulsun 13. O da bərabərdir. Bu da 4'dür də bunun yerinə. 4 vurulsun 13'ə. O da bərabərdir 52. Cavab oldu 52. Sonra gəlirəm 19-cu suala. Deyir ki, x çıxılsın y fərqini tapın. 9 üstü x bərabərdir 27 üstü y-ə. 9-u necə yazacağım? 3 üstü 2. Üstü x bərabər 27-də 3 üstü 3 üstü y. Bu olacaq 3 üstü 2x bərabərdir. 3 üstü bu olacaq vururuq da 3 üstü 3y. Deməli 2x bərabərdir 3y-ə. X bərabərdir 3k. Y də bərabərdir 2k. Sonra gətirib burada yerinə qoysam. 3k üstə gəlsin 2k bərabərdir 25-ə. 5k bərabərdir 25-ə. K da bərabərdir 5-ə. K oldu 5. K 5-dirsə bu eləyəcək 15. Bu da olur 10. 15 çıxılsın 10 bərabərdir 5. Cavab oldu 5. Sonra gəlirəm 20-ci suala. Radiusu 6 olan çevrənin 60 dərəcə qövsünün uzunluğunu tapın. Deməli bunu necə yazırıq? Mən düsturu demirəm, çünki düstur çox yadda qalmır da. Neçə dərəcə veribsə, onu yaz burada. Məxrəci yaz 360. Bir də vur uzunluğuna. Nə deyirsə ona. Uzunluq nədir? 2 pi deyil. 2 vurulsun pi. Pini vermiş deyəsən burada. Pini neçə verib? Pini verib 3. 2 pi. Erin də yerinə 6. 2 pi 6. 60-dan 360 xısa gedir. Bir də qalır 6. Bundan da bir xısa gedir. Cavab oldu nə? 2-ni çevirəndə 6. Cavab oldu 6. 21-ci suala deyir, təhlükə sistemin sonsuz sayda həlli varsa ifadəsinin qiymət tapın. Son sayda həlli olanda yazırıq A bölünsün B. Bu da qaydadır. Bərabərdir. B bölünsün 3. O da bərabərdir. 2 bölünsün A. Deməli, burada vuranda B kvadratı bərabərdir. 3A olur. Bir də ki B kvadratı bərabər 3A olur. Bir də AB bərabərdir 6 olur. AB bərabərdir 6 olur. Bir də ki A kvadratı bərabərdir 2B. Başqa görün nə yaza bilərik burada? Burada məsəl üçün B kvadrat deyil. B kvadratın yeni 3A yazacağım. Heç buna ehtiyac yoxdur bu axırdakına. Niyə? Çünki 3A demir. 3A-nı olduğu kimi yazacağım. 3A çıxılsın buradakı. B kvadratın yerinə də 3A. Üstə gəlsin AB-nin də yerinə 6. 3A-lar getdi. Cavab oldu nə? 6. Vəssalam. Sonra gəlirəm 22-ci suala deyir. Olarsa y-in tam qiymətlərin cəmini tapın. Aha. Burada x hansı qiymətləri ala bilir? Mənfi 1, 0, 1, 2, 3, 4. X-in yerinə gətirib mənfi 1 qoyacağım bir dəfə. Mənfi 1 qoyanda nə edir bu? 3 üstə gəlsin 2y, üstə gəlsin 4 bərabər 0, 2y bərabərdir mənfi 7, y bərabərdir mənfi 3,5. Tam qiymətlərin cəmi soruşur. Biri oldu mənfi 3,5. Sonra x-in yerinə Sonra x-in yerinə 0 qoyacağım. 0 qoyanda nə olur? 0 üstə gəlsin 2y, üstə gəlsin 4 bərabər 0, 2y bərabər mənfi 4, y bərabər mənfi 2. Bir dəfə oldu mənfi 2. Bir dəfə 0 mənfi 3,5. 1 qoyanda nə olur? Mənfi 3 üstə gəl 2y, üstə gəl 4 bərabər 0. 2y bərabərdir mənfi 1, y də bərabərdir mənfi 0,5. Bir dəfə mənfi 0,5. 2 qoysam, mənfi 6 üstə gəl 2y üstə gəl 4 bərabər 0. 2y bərabər 2, y bərabər 1. Bir dəfə 1. Sonra 2-ni də qoyduq. İndi 3-ü qoysaq, mənfi 9 üstə gəlinsin 2y üstə gəl 4 bərabər 0. 2y bərabərdir 5, y bərabər 2,5. Bir dəfə 2,5. Sonra da 4-ü qoyacağım. Mənfi 12 üstə gəlsin 2y, üstə gəlsin 4 bərabər 0. 2y bərabərdir 8, y də bərabərdir 4. İndi bunların cəmi
4-ün üstünə 2,5 gələndə 6,5, üstünə 1 gələndə 7,5, üstünə 0,5 gələndə 7, üstünə mənfi 2 gələndə 5, üstünə mənfi 3,5 gələndə üstünə mənfi 3,5 gələndə 1,5 eləyir. Harca səhv eləmədim ki mən. X burada nə alır? Mənfi 1, 0, 1, 2, 3, 4. Mənfi 1 qoyanda olur 3, üstəgəlsin 2y üstəgəl 4, 7 mənfi, 7 mənfi. 1 qoyanda mənfi 0,5, 2 qoyanda x-in yerinə mənfi 6, mənfi 2, 2, 1, sonra gətirib 3 qoyanda yerinə 2,5, 4 qoyanda yerinə Mesela cavab 1,5. Sonra gəlirəm 23-cü suala. Bu sualda deyir ki, cədvəldə BUMU və LUDU komandaların tərkibində bilik yarışında iştirak edən qız və oğlan tələbələrinin sayı verilmişdir. LUD'dakı oğlanların sayı BUM'dakı qızların sayı necə vəziflədir? Baxaq, LUD'dakı oğlanların sayı 2y-dir. İmuba 3y üstəgəlsin. Bunların cəmi 95-dir. Bunların da cəmi 60-dır. 5x bərabərdir 95-ə, 2y üstəgəlsin 3x bərabərdir 60-a. Deməli, bunu mənfi 2-yə vuracam, bunu da 3-ə vuracam. Mənfi 6y çıxılsın 10x bərabərdir mənfi 190-a, 3-ə də vuranda 6y üstəgəlsin 9x bərabərdir 180-a. Toplayanda bunlar getdi ixtisara, bu da eləyir mənfi x bərabərdir mənfi 10-a, x də bərabər 10-a. X 10-dursa 3y üstəgəlsin 50 bərabər 95-ə, 3y bərabər 45-ə, y də bərabərdir 15. Y oldu 15, x oldu 10. Y 15 idi. Bura olur 45, bura olur 30, x də 10 idi, burada olur 30, burada olur 50. İndi LUD'dakı oğlanların sayı, oğlan nədir? 30-dur. 30-un BUM'dakı qızların sayı neçə faizindədir? BUM'dakı qızdakı 50-dir. 50 vurulsun 100. Bunda bir xısa gedib də qalır 2, 2-ni də 30-a vuranda 60. Cavab oldu 60. Sonra gəlirəm 24-cü suala. Deyir, A nöqtəsindən çevrənin B və C nöqtələrinə toxunanlar çəkilmişdir. Çevrədir. Bu A nöqtəsidir. A nöqtəsindən Neyse belə bir şeydir. Bura B'dir. Bura B'dir. Burada C'dir. Toxunan çəkilmişdir. AB səcənin BC 16'dır. Bunlar bərabər olur bilir ki. 16 ise 8 bura, 8 bura. Və çevrənin radiusu 6'dır. Altı, 6. A nöqtəsinin çevrəyə qədər olan məsafəni tapın. Buradan bura qədər olan məsafə. Buranı soruşur bizdən. Bura qədər olan məsafəni. Baxaq görək 6, 6'dır. Bura 90 dərəcədir. 6, 8, bura 10 olur. Çünki 90 dərəcədir. Sonra 10 olur. Belə. Bütöv 10'dur. Sonra necə baxaq? Baxaq ki, məsələn, qədər olan məsafəni tapın. Hə, bura 6 radius, bura da radiusdur. Onda bura da 6'dır. Bura 6'sı, bura 4'dür. Cavab olur 4. Vəssalam. Sonra 25-ci sual deyir, aşağıda sonsuza qədər çəkildiyini fərz etdiyimiz çevrələrdə R1 bərabərdir 12, R2 6, 3, 1 onda 1. Yəni get-gedə yarı-yarı azalır. Olarsa çevrənin radiusları cəmini tapın. Yəni ki, deməlim, çevrələr aşağıda sonsuza qədər çəkildiyini fərz etdiyimiz çevrələrdə
Bura məsəl üçün 1/5-dirsə, eğer 4. Bura nə olacaq? 2-yə böləndə. 0,25 0,12,5 belə gedirdi. 0,125 yəni. Belə gedəcək bu. Bunun axırı yoxdur axı bunu. Aşağıda sonsuza qədər çəkilən fərz edilmiş çevrələrdə olarsa çevrənin radiusları cəmini tapın. 18, 21, çevrənin radiusları cəmini tapın. Mən bunun burasına indi fikir verdim. Burada açar söz nədir? Sonsuza qədər deyir çəkildiyini fərz etdilər. Yəni bu həndəs sistədir. Yəni sonsuza qədər azalan həndəs sistənin düsturu var da. SM bərabərdir belə idi. B1 bölünsün 1 çıxılsın 2 idi. Burada da B1'imiz 12 ilə bilir. 12 bölünsün 1 çıxılsın 2 də 2-də 1-də. 2-də 1 2-də 1 azalır. 12 bölünsün bu 2-də 1'dir. O da edir nə? 24. Cavab oldu 24. Beləliklə bu mövzu sınavının da sonuna gəldik. Videonu bəyənib şərh yazmağı unutmayın.